Allah evi olmayana ev qismət eləsin. Dəyərli dostlarımız, hər birinizi xoş gördük. Salamlayıram. Səhifəni bəyənib like etməyi unutmayın. 6 otaqlı dəyərli dostlarımız 3 sot torpaq sahəsinin üzərində 178 min manata. Yerləşmə yeri də ideal bir yerdədir. Təzə Saray yoluna çox yaxındır. Yeni Bakı yaşayış kompleksinə çox yaxındır. Məktəbi, iaşə obyektləri ətraf ərazidə var dəyərli dostlarımız. Yolu da super bir yoldur. Başlayaq təqdimata. 2 mərtəbə, birinci mərtəbə monolit beton, ikinci mərtəbə monolit beton, 6 otaqdan ibarətdir. Qaz, su, işıq, kanalizasiya daimidir və dəyərli dostlarımız bütün otaqların istilik sisteminin xəttinə kimi çəkilib. Evin ümumi fasad görkəminə sizləri tanış edirik. Evin ümumi üz görünüşü ağlay daşlarla örtülüb, həyətyanı sahə tarqovu daşları vurulub, tam hazırdır. Əlavə xərc tələb etmir, köç yaşadı dəyərli dostlarımız. Girişdən sağ və sol sahələrdə güdsə əkmək üçün yerlər buraxılıb. Mərkəzi giriş darvazasıdır. Giriş darvazanın üstü paket şiferlə şiferlənib, modelin üslubdadır. Gecə həyətyanı sahənin işıqlandırılması üçün plafonlarına kimi vurulub və dəyərli dostlarımız qazın, suyun, işığın sayğacı qoyulub hazır vəziyyətdədir. Tamamilə hazırdır. Paket kupçalıdır, ipotekaya da yararlıdır. Dövlət tərəfindən sizlərə ipoteka ayrılıbsa, buyurub sən gedə bilərsiniz. Bir daha geniş bir şəkildə tanış olaq, evin yanına keçid etmək mümkündür və evin arxa tərəfində bir sot torpaq sahəsi saxlanılıb, bostan sahəsi kimi. Bismillah ilə evin içinə daxil olaq. Kermə-qranit olan sahələr istipolla üzlənilib, dəyərli dostlarımız. İkinci mərtəbəyə qalxan çox gözəl bir pilləkən sahəsi var. Beton pilləkəndir, üzəri taxta işləmələrdir. İstipolun kollektor və kombi aparatının yeri pilləkənin altında nəzərdə tutulub. Çox gözəl, buradan belə bir şkaf sahəsi yaradırsınız, qəşəng, kladovka. Solda yerləşir qonaq otağı. Böyük bir kvadrata malik qonaq otağı var. Qiymət isə 178 min manat təşkil edir dəyərli dostlarımız. İdeal bir ev sizlərə təqdim edirik. Tavan sahəsi alçıbandır, spot lampalarla işlənilib. Çox gözəl diod stop lampaları var dəyərli dostlarımız. 3 ədəd şəbəkə pəncərə sahəsi var. Öz həyətyanı sahəsinə baxır. 2 ədəd radiator sisteminin xəttinə kimi quraşdırılıb. Hətta burada TV stentin yerinə kimi də çəkilib dəyərli dostlarımız. TV stentin yerinə kimi də var. 178 min manat real müştəriyə yaxşı endirim nəzərdə tutulub. Yaxşı endirim nəzərdə tutulub. Hər mərtəbənin özünə məxsus sanitar qovşağı mövcuddur. Birinci mərtəbəyə məxsus sanitar qovşaq asma tavandan yığılıb, aksesuarların xətlərinə kimi çəkilib, havalandırma üçün pəncərə sahəsi qoyulub. 2 mərtəbə 6 otaqdan ibarətdir. 3 sot torpaq sahəsində inşa olunub. Birinci mərtəbəyə məxsus birinci yataq otağı. Burada yerləşir mətbəx sahəsi, mətbəx mebelinin yerləri, aksesuarların xətlərinə kimi hamısı çəkilib, dəyərli dostlarımız. Və evin arxa tərəfinə, həyətyanı sahəni, yəni burada da nəzərdə tutub ev sahibi, burada da həyətyanı sahə yaradıb. Burada da gəzmək üçün piyada tarqovu daşları vurub, bir sot torpaq sahəsi var burada. İstəyirsən burada toyuq cücə saxla, bağ sahəsi yarat. Nə istəyirsən, ideal bir ərazidir, ideal bir ərazi. Tikintiyə də söz yoxdur. Birinci mərtəbə monolit beton, 2 monolit beton, tavan sahəsi, alçıban spot lampalarla işlənib. Və dəyərli dostlarımız, əlavə şərhlər yazılacaq ki, qardaş, bu nədir burada? Bu İran peçidir. Nəyə görə qoyulub? Evdə yaşayış olmadığına görə ev sahibi İran peçini yandırır ki, aboylar atmasın və nəmişlik olmasın, dəyərli dostlarımız. Nəmişlik, rütubət olmayan bir ərazidə, nətər olmayan, varsa da azdır. Abşeron yarımadasında əlbəttə ki, nəmişlik olmalıdır. Gəl. İkinci mərtəbəyə qalxan gözəl pilləkən sahəsi, burada havalandırma üçün pəncərə, işıqlandırma üçün pəncərə qoyulub. Əla bir təşrif edirəm sizlərə, əlanın əlası. Çox gözəl, ideal sizlərə 2 mərtəbə 6 otaqdan ibarət həyət evi təqdim edirəm. 055 291 35 65 mənim əlaqə nömrəmdir. Eyvana keçid etmək mümkündür və pəncərə sahəsi də qoyulub. Dəhliz vasitəsilə otaqlara bölgülərdir. Birinci yataq otağı yerləşir burada. Buranın da 3 ədəd pəncərə sahəsi var. Öz həyətyanı sahəsinə baxır. Çox gözəl dizayn edilib də, istilik sistemləri hər iki tərəfə atılıb. Radiator vasitəsinin xətti hər iki tərəfə atılıb.
İşıq sistemlərinin yerləri qoyulub, bu otağın da TV xəttinə kimi çəkilib. Bir dənə zəhmət olmasa pərdə sahəsini təqdim eləyək. Çox gözəl, gizli bir pərdə sahəsi quraşdırılıb ideal vəziyyətlərdə, idealın idealıdır. İkinci mərtəbəyə məxsus sanitar qovşaq. Burada da tavan sahəsi asma tavandır. Aksesuarların xətlərinə kimi hamısı çəkilib. Əlavə xərc tələb etmir. Aksesuarları yığ, hamam tualetin. Mətbəx mebelvi yığ, radiatoru bağla, köç yaşa. İkinci yataq otağı. Üçüncü yataq otağı. Və sonuncu, dördüncü yataq otağı. Buranı da istəsəz, detski uşaq üçün yataq otağı eləmək mümkündür. Orada da belə bir boş sahəsi var, dəyərli dostlarımız. Yəni, böyüklüyünə uyğun olaraq var. Gəl, eyvan sahəsi ilə də tanış olaq, ətraf ərazini də göstərək. 178 min manata 3 sot torpaq sahəsində 6 otaqlı sizlərə mülk təqdim edirik. Zəhmət olmasa eyvandan həyətyanı sahəni də göstər, geniş bir şəkildə. Evin üzü də ağlar daşla örtülüdür, dəyərli dostlarımız. Çox gözəl də gözəl, gözəl dizayn edilmiş sizlərə mülk təqdim etdik. Gələn videolarda sağ olun, sağlıqla qalın.